Salam dostlar, Sultan Qasımov kanalımıza hoş geldiniz. Bugün yine Brawl Stars oynayacağım. Dostlar, videoda keçmemişken əvvəl videomuza like atmağı ve kanalımıza abone değilsiniz, abone olmağı unutmayın. Fikriniz varsa videonun aşağısında yazın ve beni burada çıkan Instagram səhifələrindən de takip etməyi unutmayın. İndi isə keçirik videoya. Bəli dostlar, oyundayım. Bugün Brawl Stars oynayacağım. Dostlar, bugün krallığını alıram. Deməli, Brawl Pass'a girirəm. Önceki sezona girirəm. Yəni, bildiyiniz kimi, təzə sezon gəlibdir. Deməli, haldadır krallığı. Krallığı qabağınızdadır. Krallığını alıram. Deməli, 3, 2, 1, 0. Krallığını aldım. Krallığı xeyirli olsun. Oo, hərəkətlərinə baxın. Gör, nə qəşəngdir. Maraqlı bir karakteri oxşuyor dostlar. Maraqlı bir kostümü oxşuyor daha doğrusu. Neyse, bunu deneyirik indi. İlk öncə dostlar bunun uduzma animasyonunu görmək istəyirəm. Uduzma animasyonu görsəm bunun nətərdir. Bir dənə hesablaşmaya girirəm. Yəni bir dənə uduzacam. Yəni görüm üzülmə animasyonu nətərdir. Yəni uduzma animasyonu görsəm bunun nətərdir. Bəli dostlar, özümü uduzdurdum gördüyünüz kimi. İndi bunun üzülmə animasyonu. Ooo, ne kadar üzülme animasyonu varmış. Uduzma animasyonu hakikaten şeymiş dostlar, gördüğünüz gibi. İndi bir defa da bunun uduma animasyonunu göstermek istedim size. Görsen uduma animasyonunu da görsen neler olur. Maraqlı geldi. Yani birinci yere qalaq. Yani beşinci yere olsaq da yani yaxşıdır. Onda da udumuş sayılırıq. Neyse, öldürdük dostlar birini. Nani'ni öldürdük. Deməli son 7 nəfər. Mən buradan yükləri alıram. Yani bunun atışları da farklıdır, gördüğünüz gibi. Baxın, atışları farklıdır. Normal loot'da farklıdır bunun atışları. Ultisi de farklı olur yəqin ki. Yani biraz bundan qabaq gördüğünüz gibi atmışdım. Yani ultisi de belədir. Ultisi de geçer dostlar. Neyse neyse. Evet, demek olar ki udduq dostlar. Bunun uduma animasyonunu göstərə biləcəm. Yani ölsəm də ölməsəm də. Neyse, ben de ölmek istedim onunla, yani başka xeritelerde de oynamak istedim. Demek ki, Gale benimle burada dost olmak istedim, ama ki ben buna güvenmirəm mesela. Neyse, ben buzu attım araya, yani ultimi attım, aha öldürdüm onu. Öldürdüm da çağın arasında da, mənə gözlük. Gözlük ki, supan girsin, onları alsın, ondan sonra bu ortaya çıksın, sonra da mənə öldürsün. Gör. Bəli dostlar, uduzluq gördünüz kimi. Bunu görürsən, uduma animasyonu nətərdir. Yani uduma animasyonunda, yani belədir, yani farklı bir şey değil. Yani krallığını alanda yani eyni animasyondur. Yani alanda nətər elədi. Nətər animasyon gəldi. Elə bir animasyondur, uduma animasyonda. Dostlar, mən istəyirəm ki Elmas Qapacıda oynayım. Elmas Qapacıda krallığla oynayırıq. Görəsən uda biləcəkmi? Dostlar, mənim də qəşək krallığım var. Hakikaten də qəşəkdir. Yani yani yeni gələn Brawl Pass'ı da alacağım dostlar. Yani onun da videosunu çəkəcəm. Yani biraz kristal yığsam, yani onu da üstüne koysam, yani biraz eləyir, ondan da təzə gələn Brawl Pass'ı alacağım. Burada Rosa var, Rosa'ya atıram. Burada da Elmas var, Elmas. Elmas mənimsə. Rosa buradadır. Rosa nəyə gözlüyür görəsən. Bəli dostlar, yaxşı oyun gedir. Hal-hazırda 7-0 qabaqdayıq. Yəni ki biz 7 yovada 0 elmas var. 7-1 oldu. Çox çəkişməli bir maçdır dostlar. Görsən kim burada zəhərlənə maraqlıdır. Deməli 10 elmas bizdə 0 elmas olarda. Görək ultimi atıram. Ultimi attım, ora yaxşı yer attım. Bəli dostlar, bəli qaç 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 qaç. Al qaç. Al qaç. Hə, yaz da məndəymiş. Üçü də məndəymiş elə. Yaz deyirəm. Nəysə al, al qaç. Tez özünüzü qabağa keçməyin. Özünüzü qabağa atmayın. Az qaldı. Aa, utduq. Dostlar, 15-0 elmas bunları utduq gördüyünüz kimi. Baxın, kral bu. Qəşək udma animasyonunu göstərdi. Kral bu, nəsə sinsidir. Yəni, belə hərəkətlərindən görmək olur. Baxın. Yəni, kraldır dağın üstündə. Kral. Nəysə dostlar, bir də başqa yerdə oynamaq istəyirəm. Bir də bu nədir, bu nədir? Elmas Qapacı zat. Bir dəfə də savaş topunda oynayaq dostlar. Savaş topunda krallığla yəni əzib keçərik məncə. Aha, 6 nəfərdən 3 nəfər, 4 nəfər, 6 nəfər. Deməli, oyunçular tapıldı və oyunumuza başladıq. Dostlar, gələn videoda kutu açılımı edəcəm. Özellikle böyük kutu açılımı olacaq. Böyük.
Yani o kadar kutu var ki, yani ki yani sezondan kalan, yani hələ buradan da oynasam, hələ incəki sezondan da biraz kutu var alsam, yani xeyli kutum olacaq. Yani və beləliklə böyük kutu olacaq dostlar. Böyük kutu açsın daha doğrusu. Yaxşı ki elə bunun qabağını kəsdilər, yoxsa neyse, gene de attılar dostlar golu. Mən ultimi atmaq istedim, düz olan arasını atmaq istedim, attım. Aa, ne oldu belə, ne oldu? Neyse, ölmədim dostlar, qəribə bir şəkildə ölmədim. Neyse, mən dondum dondum. Aha, nani qabaqdadır, nani qabaqda gedir. Nani isti, neyse, çaş dala bir adam. Mən vururam yine. Ha, ultini attı, ultini attı. Yani ulti gördüğünüz gibi dostlar, Lu'nun ultisi hakikaten de geçerli. Yani adamı sürüştürür. Ben buradayım, yani gel, bence vuramazsan onu. Bence vuramazsan onu, vuramadınız. Bir tane de ultim ben de attım. Sürüştürdüm onu. Yani ben sana topu vermek istedim. Aa, topu verdim sana, gittim. Gittim, ben de buradan vururum. Ne oldu, sen de mi öldün? Neyse neyse, ben buna mani olmalıyım. Manuel Malden gol vuracak, gol vuracak, gol vuracak. Vuranmadı, oha. Oha, vuranmadı. Geçen çekişmeli maç geldi dostlar, çok çekişmeli dakikadan da. Yo, ben bunu almalıyım. Alamadım dostlar, yani 2-0 ucuzluk dostlar. Yani olsun, olsun. Yani geçen oyun gelir. Axırıncı səfədə bir soyğunlaca oynayaq, ondan da videonu bitirək. Bəli dostlar, deməli oyuna başladıq. El Primo'dan gəlir, El Primo. Ultini atıram ora. Deməli Colt buradadır, Colt sürüşü gördünüz kimi. Colt'u da ben öldürdüm. Nani bu şey buradan gəlir, Nita. Nitya çaşıb Nani deyirəm yəni. Sonra maraqlı oyun gedir həqiqədən də. Oradan gəlirlər. Ultimi atıram ora. O ara qoy mane olun biraz. Aha. Sürüşdürdü yəni mənim ultim Nitanı sürüşdürdü. Aha, oha. Oha, Ayısı gəldi. Ayısı gəldi, amma Ayısını da həll elədik. Yani El Primo onu görsünüz mü? Yani kaça kaça yani gelen diye bu tarafa. Aha, attım ultini. Aha, ulti. Ve bunun ulti sehki geçerli dostlar. Vaxtasan 35 saniye kaldı. Yani gördüğünüz kimi ben defanstayım. Yani hücuma keçmirəm gördüğünüz kimi. Nita oradan kaçmak bacardı. Nita. Sen benim, sen Nita. Sana kaçmağa çalışma. Sen de öldün. Attım ultini de. Bunu da Ayısı biraz qırağa sürüşsün. Yani bize mane olmasın. Demek dostlar qabaqdayıq. Qabaqdayıq. Hücum elimi görəsən, neyse, onsuz da tanımaz ilgət elimi. 3, 2, 1 və beləliklə dostlar, utduq bu arada. Utduq dostlar, 8 kupanı da buradan aldıq. Yəni, krallığı həqiqədən də kraldır, belə deyim. Bəli dostlar, videomuz bu şəkildə idi. Burada 10 kristal var idi, onu da aldım. Yəni, bu yaxın, yəni, mənim kristallarım yəni, çatır, yəni, bravo pası, indiki bravo pası almağa, yəni, bu yaxınlarda alacağım. Yani bu yaxınlarda demeyeyim, yani ki elmaslara yığsam, yani yığa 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 geçsem, yani ki Brawler Pass almağa, yani elmaslar satacak. Yani alacağım Brawler Pass'ı da. Spangasım obadı, klanım var. Dostlar, klana da gelmeyi unutmayın. Videomuz belə dostlar. Bəli dostlar, videomuzun sonuna geldik. Kanalımıza dəstək olmayı unutmayın. Bugün gördüğünüz gibi kralı aldım. Dostlar, hakkında da maraqlı bir video oldu. Yani dostlar, gələn videoda kutu açsın edəcəm. Yani büyük bir kutu açsın olacaq. Gələn oyun videosunda görüşürük. Sağ olun.